Azərbaycanın ən böyük mebel brend şəbəkəsi Madeira 75 satış nöqtəsi ilə alıcıların xidmətindədir. İstənilən brend mağazamızda istənilən miqdarda mebel alın və 24 saat ərzində aldığınız mebel evinizdə olacaqdır. Madeira sizə uyğundur. Gördün yemək nə demək prinsipiylə? Yox, məhz acmadan masaya yaxınlaşıb, doymadan masadan kənarlaşmaq prinsipiylə qidalanmaq lazımdır. Amma elə yemək də var ki, nə edirsən elə o yeməkdən heç vaxt imtina edə bilmərsən. Və heç zaman da o yeməkdən doymarsın. Hər zaman deyərsən ki, acam, ana yemək ver və anamın yeməyindən yoxdur, başladı. Və bugün də burada analar yox. Bugün övladlar yarışır, analar isə göstəriş verir. Hər zaman olduğu kimi və iştirakçılarımızı bura dəvət etmək istəyirəm. Çox sevdiyimiz, əgər qulaq asmamısınızsa, mütləqdir ki, qulaq asasınız, məsləhət bilirəm. Amma onu da deyim ki, o da bir xəstəlikdir. Bir gün qulaq astınsa, sonra daima onu yoluxursan və onu qulaq asmaq istəyirsən. Arız FM-də hər gün yayımlanan, hər gün dinlənilən çox gözəl, maraqlı bir veriliş var. Üçü birində. Üçü birində deyil, bugün ikisi birindədir və onların aparıcıları Aygünlə Ergün buradadır. Öz anaları ilə birlikdə. Aygün bugün birisi ilədir. Xoş gördün. Hələ belə görüşməmişdim. Sabahın xeyirli, yoxsa ki, oradan xeyirli axşamın xeyirli, yadımdan çıxdı. Salam, ortada döndü. Saat 12-də. Can, xoş gördün. Günlərə xanım, siz bu yanda. İndi saat 12-də yuxudan, siz ki, səhər tezdən durursunuz. Sabahın xeyir demək, ona görə də hara gediriksə, birinci sabahın xeyir demək. Mən sizi baxıyoruz alıram birbaşa bizim izləmə otağına. Siz orada əyləşin, istirahat edin, qəşən beta çayından nuş eləyin. Biz qalın. Elgün? Elgün getdi otağa, bizi isə mətbəxtəyik. Günləri xanım, sizin yeriniz bax buradadır. Bəs mənim? Aygün, getdi mətbəxə. Və mətbəxtdə nələr var, nələr? Aygün, yemək pişirməyin aram nəçədir? Yemək pişirməyin aram yaxşıdır, amma həyatda birinci dəfədir ki, bu qədər həyəcanlanıram yemək. Başlayıraq və görək bunun içərisində nə var? Bunun içərisindən çıxan ingrediyentdən Günlərə xanım bir yeməyin adını deməlidir. Həmin o yeməyə əsasında da iş gedəcək. Odur ki, 5, 4, 3, 2 və... Sürpriz. Yox, sürprizi bir dəhə qəşən bir tonla desəm. Romantik şimdi demiyorsa böyle. Yok, sürpriz. Elgün kim? Elgün kim? Elgünce çağırırsa. Bir de Elgün çağırıyor burada. Olabilir, her bir şey olabilir. Sür... Priiiiiz! Her işte sürpriz olmadı bu. Toyuğun kanadı. Ben el arasında deyirlər ki, qızlar qanat yəndə daha tez nəsə olur. O qədər toyuq mahnısı oxudun. Yenə mənə toyuq gəlmiş. Qəşəmə ki, bir o mahnında bir bazı sümüzümə eləyək. Hansı mahnından? O mənim toyuğum çil-çilidir, qanatları pil-pilidir, toyuq deyil, lap filidir. Səni anasan toyuq aparan, odlanasan toyuq aparan. Bəli, yansın o toyuq aparan. Nə pişirsən bu toyuğun qanadından? Nə pişirə bilərik? Kartoşka ilə. Toyuq qızartması. Çünki vaxtımız azdır da. Ləvəngi eləmək olur. Ləvəngi eləmək olur, amma yəni. Vaxtı bilmək olmur. Vaxt versəz, ləvəngi eləmək olur. Bağ qanatdan. Nə var ki, böyrünə düzürsən də? Hə, ləvəngini ortada qıraqlarını... Ay, aşbazda içinə bilmir. Estağfurullah, estağfurullah. Qəbir daşı kimi qıraqlarını bağlıysın. Neysə, nə pişirə bilər ondan? Qızardırıq. Neynə? Tərəvəzlərlə. Vaxt getdi və start. Bir dəqiqə ərzində kartof. Başqa? Sonra gəl, yağ götür. Yağ. Günə baxan yağı, zeytun yağı, qarğıdal yağı, kərə yağı, küncüt yağı. Sonra kahı götürərsən. Kahı? Bir dənə kahı orada olan içində. Mən hər bir şeyi başa düşürəm. Sadəcə pələngin hərdən bəzən belə... Oradan duz, yox. ...ekzotik pələvəzlər aldığını görəndə... Sarı köz. Bu kartofda nə bişirsinlər? Sargın nazı olduğunu unuttum. Buna hardan tatlı sana? İkinci idi. Bax, balaca. Sargın gətirin sana, gətirməmişəm. Duz, istiyot, sargın, dur ya, bax, bitir, 15 saniyə.
Cev kahı. Soran, pomidor. Başka. Şey yok. Duru yağ var burada. Kartof, pomidor, göğerti. Lazımdır. İki, bir ve stop. Neyse yattan çıktı. Bence yok. Yalnız bir dəfə ananın götürmək imkanı var. Yuyacaq, toyuğu da yuyacaqsan. Yaxşı da. Onu yumağı da sizdiydi, onları qızartmaq da sizdiydi. Burada verilişi aparmaq məniydi. Qaldı vaxtın verilməsinə, o Şəfiyevliydi. Vüqar Şəfiyev, əl çək də bu 11-dən də. Nə istəyirsən axı bu 11-dən? Haçan vaxt soruşlarım səndən 11 dəqiqə vaxt verirsən. Ona ingredienti azdır, azdır. Ne de, şimdi çatdıra bilər, yoxsa yox. Görürsən ki, radio aparışıdır. Mətbəxtə birinci dəfədir iştirak edir. O yeməyi bişirə bilər, bilməz. 11 dəqiqə, 11 dəqiqə start. 11 dəqiqə, nədir sənə? Başqa, çağırma. Çağırma, Vüqar. Vüqar, sən görərsən. Heç olmasa sən tavaları qoy da, iki dənə. Mən böyük məmuniyyətlə tavanı sobanın üstündən qoyardım. Amma ona ixtiyarım yoxdur. Aynı şey olar, və sizləri başdan almışdan. Ağa, yandır tavaların altı. Tavaların yanı deyil, tavaların altı yanır. Sən ona görə narahat olma. Tavaların altı yanır, qalır onları qızartma, bişirmək, ingrediyentləri əlavə etmək. Elgün hələ ki sənə izləyir, hələ ki baxır. Və Reynən də deyir ki, nə olardı ki, bu məhlub olardı. Xeyr, bizdə belə şey yoxdur. Bizim aramızı vura bilmərsiniz. Ya, bizim ara vurmaqla aramızı. Biz bir yerdə çörək yiyən adamlarıq. Bir yerdə çörək yiyən adamlarıq. Kartoşkaları yiyacaqsan. Gördüm. Yəni, bir qabdan? Bəli, bir qabdan hətta yemək yeyirik. Ümumiyyətlə, efir arxasında, belə deyək də. Hər gün tarelka götür, kartoşkaları yiyir. Üçlükdə bir yerdə. Nələrsə hazırlayırsınız, butirbrot deyim, və yaxud hansısa sendviç olsun, və yaxud pindir çörək olsun, səhər tez sonra adam nə yiyər? İşte baş yeməyəcək sən ki. Bax, bir şey deyim də, biz hər şeyi üçlükdə eləyirik. Bəsdir, bəsdir. Yeməyi bir yerdə yeyirik. Yeməyi bir yerdə yiyirsiniz. Bəli, yəni bir-birimizin hətta qablarından belə yemək yeyirik. Valla, əziz tamaşaçılar, əslində belə yemək pişirmirəmi? Ay Allah, necə qalın qalın doğradım. Yəni, vaxtım çox az olduğuna görə, inşallah bunlar bizim əlimizə düşəcəklər nə vaxtsa bunlar efirdə. Yəni, bunların başına gələn oyunları bunlar görəcəklər. Yaxşı, 11 dəqiqə ərzində öz efirinizdə bizə nə yiyə bilərsiniz? 11 dəqiqə ərzində biz o qədər şey edirik ki. Nə? Efirimizdə. Nə? Ona sadəcə qulaq asmaq. Məcbur eləyərik Qarabağ şikayəsi. Elgin, gəl! Tök tavaya. Taxtanın üstündə doğra da onu. Hələ də düz deyir də. Və duzdamıram, duzdamıram. Yox, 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 tök tavaya. Duz lazımdır, duz tavaya. Əla. Qafağın qoy. Aygün, istəyirsən sən mən sənə bir dən köməkli elə bilərəm. Saçların bir bazı uzundur, istəyirsən bir bazı uzundur. Toyuqları yox. Narahatlıq sən üçün. Narahatçılıq elə bir. Yaxşı, qoy olsun. Qoy burada qalsın, özün bin. Bax, burada yavaş-yavaş yeməyi hazırlayırsan. Elgün birazdan gəlib köməkli eləyə bilər. Ayda, yağın əvəzində sirkə götür bax oğlum. Sirkə götürün sənə, yağın əvəzində. Yaxşı da, zarafa deyirsən. Yox, ayda, zeytin yağı da zarafa. Dayan, şeydir. Duz. Aha, nədir? Duz əlavə edirik. İstiyor, çox duz eləmə. Şeydir, təmiz yığılmasına fikir verim, onsuz da bunlar özləri yiyəcəklər. Yox, sarı kök, hər gün təzə. Onu biz yemirik, onu sən öz həmkarın yiyir. Elgün yiyir onu. Sabahları əgər efirdə tək yox, turalla birlikdə çıxış etmək istəyirsənsə, onda boxdur. Elgün yumadan istifadə eləmək istəyir. Bir təmiz yuma o qədər ehtiyac yoxdur, onsuz da Elgün yiyir. Elgün yiyəcək ki. Və kim yiyir? Elgün yiyir qiymətləri. Qafaqlar burada. Qafaqlar burada. Cəl, cəl, vaxtımız az qalır. 7 dəqiqə. Aygün, tez, bu qafaq, bu qafaq. Hansını? Tez. Hansını ürək istəyir? Bir qafaq olur. Aç, düzən istəyən götür. Tavanın qafağı bu. O tavana ömür bilər qafağı olur. Toyuğa qoy, toyuğa. Heç onu istəyirsə eləyəndə ona qafaq fikirləşmir bilər. Bir abırçılıq. Biraz da cəl. Soram. Kahını yuyursam. Kahını yuyuram. Kəskinin qafaq. 7 dəqiqəm qalır. Qəşəm bir dənə musiqi gəlir. Arelkalar götürürsən oradan. Oh.
bizim Elgün orada kahdan istifadə edəcək, göyərtlərdən istifadə edəcək, bilmirəm. Sadəcə bir şey maraqlıdır. Elgün, sən onların yerində olsaydın, o toyuq qanadından nə pişirərdin? Toyuq qanadından sup. Qəşəng şorba olardı. Hə, qəşəng şorba olardı ona. Yaxşı sup eləyərdim, markov götürərdim biraz. Aha. Biraz şüyü götürərdim. Biraz da kartoşka. Yaxşı bir sup pişirdim, soğuk, yəni şorba pişirdim. Sən də biraz limon sıxıb verərdin isimlə. Bəs ana nə göstəriş verərdi? O toyuqdan nə pişirsinlər? Toyuqdan çox şey pişirmək olar. Prosto burada vaxt məhdudiyyəti... Necə olsa sos eləyə bilərdi? Vaxt məhdudiyyəti olduğu üçün sos ən tez olan bir şeydir. Amma vaxt hər zaman bir dəqiqə deyil ha. Yəni birdən sos seçsəydi və yaxud pulov seçsəydi, biz hətta 40 dəqiqə belə vaxt edə bilərdik. Vaxt uzadılır. Yeməyə görə və ingrediyentlərin sayına görə vaxtlar təyin olur. Elgin onlardan qəşəng pulov süzərdi. Onları hamısını düzərdi düyünün altına, qəşəng. Düyünü süzərdi, onları da onu süzərdi. Mən onu eləyəm. Qəşəng eləyərdim, mən kömək eləyərdim. Görəcək dəqiqələrin qabağdadır. Biraz da səbirli ol. Sən hələ orada nələr düşünəcəksən? Özündən sonra yığışdıracaq da yəqin olar. Yoxsa mən yığışdıracaqdır. Mən sənə kömək elə ki, bizə məlum deyil, amma nə yemək bişirəcəyini bilmirəm. Görək, çünki əslində necə bişirəcəyini, çünki deyir ki, yumaq o qədər vacib deyil, bişməsi o qədər vacib deyil. Əsas odur ki, vəziyyətdən çıxar ki, yemək güya hazırdır. Görək, uğurlar. Uğurlar, uğurlar. Amma nə uğur gəldi, nə də. Aygün evdə yemək pişirmir, maması pişirir. Pişirən inşallah, el günü yem elə deyirsən. Bütün yeməklərin maması pişirir. Buradan bahar xanımı salam deyirəm. Vacib deyil. Amma yenə də. Əsas bizə yeməyi... Qarışdırma yeməklərimi. Mən qarışdırmam. Bir kənara, heç nəyə toxunmuram. Sənin yeməyin bir dəqiqə 50 saniyədən sonra hazırdır və onu qəşən rahatlıqla oturub, nuş edə bilərsən. Yes, qartışda pişir. Qartışda pişir, qızarmayıb ki? Qızarıb. Qızarıb. Qəşən gəlir. Kök qabları yazdırıb. Yanır yoxsa yox? Yox, əladır. Qız istiyot əlavə olunur. Bip, bip, hə, hə. Baxdın adını, qanyasını yox. Bip, buna hamısını döküm, sonra qalıqları yarsın oraya. Yarsın, 2-miz də bir kartof var, yarı səndə, yarı məndə, yarı məndə, yarı məndə, bir qanadım, badıma getdim, qanadlar yandı. Aha, qanadlar qanladı, bir dəqə 20 saniyə. Of, nə gözəl. O qanadları hələ indiyənə qədər heç kəs elə yandıra bilməmişdi. Toyuq əgər bilsəydi ki, onun qanadlarını Aygün anamın yeməyindən yoxdur şovsunda yandıracaq, o qanadlarını bilə-bilə hindən çıxanda söndürərdi. Ay, yıxılmışdım yağın içində. Toyuğun ahı tutdu, bax. Söndürün onu. Toyuğun ahı tutdu. Toyuğu ki yandırdın, ona görə. Söndür. Bunun yağının iyi. Yandı toyuğum. Bunun yağının iyi, nəinki köynəkdən. Ay, otuzu çıxalım. Getir, o saçlardan ki gəlir ha. Vay vay. Hələ vaxta 28 saniyə var. 28 saniyə ərzində yemək əşəyin necə lazımsa. Xeyr. Sonra demədiniz ki, vaxt qalmır. Sakitçilik. Hər şey qaydasında. 7, 6, 5, 4, 3, 2, 1 və stop! Yo, nə idi ki? Açılış mərasimi idi. Bu bağlanış mərasimi idi. Adətən açılışda belə edirlər. Mən bağlanışda belə edirəm. İndi bunlardan hansını müsifə göndərək? Yemirə. Ağzıma saldım artık. Yo, olmaz. Olmaz. Qətiyyən olmaz. Bunların hansını münsifə göndərik? Hansını sən münsifə? Hansı yaxşı görsənir? Küsü də. Yəni, mən elə bir şey xaliqələr yaratmışam ki, burada əzim. 11 saniyə dəqiqə içində. Bunu
Bir kuruk yiyip attığım yemeği yaparım Müsve. Bu yetti Müsve. Bu ise... Ay ağlıyorsun ne? Ben de yakşı baktola, bugün akşam baktola. Çiçek takıp yakana, eller koş baktola. Kurbanım göz kaşına, değilim öz başına. Ben çok danışıram ki, gelim senin hoşuna. Aygün pişirirse farklı olur. 100%. Oradan yiyemeliyiz. Yeni bak koyalım. Oğlanın insan. Koyalım yuvarlığında hiç olmasa değil. Yaxşı. Ere vermek olar. Ere vermek olar hazır. Ceyran Əskərova, Azərbaycan Milli Kulinariya Mərkəzinin baş direktorunun müavini, Azərbaycan Milli Kulinariya Assosiasiyasının icraçı direktoru, usta aşbaz, magistr səviyyəli texnolog, qida mühəndisidir, özünü qurman sayır. Bugünkü xörəyimizdə həm isti xörəy var, həm salat var. Düzdür, kartof çox müxtəlif ölçülərdə doğranılıb. Toyuğun qanad hissəsidir və qızarmış şəkildədir. Bunun yeyilməsi bir balaca. Toyuq yenə də tam bişməyib, çox iti odda bişirilib. Üzü qızarıb, amma təəssüf ki, içi qanlıdır. İki ölçüdə doğranmış kartoflar yaxşı bişib və duzu istiotu yerindədir. Amma toyuğun dadına baxmayacaq. Yeni nəsil Smart Cool Evrolux soyuducuları heyran edici dizayn, detallarda dəqiqlik, ən müasir funksiyalar. Smart Cool soyuducunuz temperaturu ambiyansa uyğun tənzimləyəcək. Meyvə və tərəvəzlər öz təbii təravətində qalacaq. Super Cool və Super Freeze ilə zamanla yarışacaq. Eco Cool ilə enerjiyə qənaət edəcəksiniz. Müasir display və dispenserli modelləri ilə bütün Evrolux mağazalarında. Evrolux, siz ən yaxşısına layiqsiniz. Telefon nömrəsi 050-353-3344, 070-303-3344. Oba Marketdə gün ərzində istifadə edəcəyiniz 700 adda məhsullar var və bütün məhsullar məşhur brend markaları məhsullarıdır. Sadəcə olaraq Oba Market heç bir brend addan istifadə etmir və bütün məhsulları öz brend adı altında satışa buraxır. Bu zaman qiymətlər avtomatik olaraq aşağı düşür. Təşəkkürlər Oba Marketə. Berghoff 20 ildən çox 65-dən artıq ölkədə məşhurlaşmış dünya markasıdır. Dəfələrlə beynəlxalq mükafatlara layiq görülmüş Berghoff seriyalarının keyfiyyətini və dizaynını siz də qiymətləndirəcəksiniz. Əgər siz yüksək keyfiyyət, mükəmməl dizayn və uyğun qiymətin bir məhsulda birləşməsini istəyirsinizsə, o zaman düzgün ünvandasınız. Ünvan Hüseyin Cavid Prospekti 528A, telefon nömrəsi 077-324-2506 və 012-539-7900. Biz bir millət olaraq hər zaman çayı çox sevirik. Qonağımız gəldiyi zaman ilk təklif etdiyimiz də çay olur. Elə yeməkdən sonra da hər zaman çaya üstünlük veririk. Odur ki, içdiyimiz çay da hər zaman tam təbii olmalıdır. Tam təbii, qatqısız olan və xüsusi texnologiya ilə becərilmiş bu çaylar beta çaylardır. Beta çaylar ilə dəmlənmiş çayların rəngi, xoruz quyruğu və əsl Azərbaycan çayı ətrində olur. Təşəkkürlər. Azərbaycanın ən böyük mebel brend şəbəkələrindən biri olan Madeira 75 satış nöqtəsi ilə alıcıların xidmətindədir. Ölkəmizin istənilən bölgəsində büdcənizə və zövqünüzə uyğun zövqlü mebelləri əldə edə bilərsiniz. Müasirlik, funksionallıq və çeşidli yataq, qonaq, yumuşaq uşaq və mətbəx mebelləri ilə daim zövqünüzə oxşamaq üçün çalışırıq.
Belə yanaşmamızın nəticəsidir ki, bütün mebel məhsullarımıza 2 illik zəmanət veririk. Madeira sizə pulsuz çatdırma və quraşdırma xidməti təqdim edir. İstənilən bred mağazamızda istənilən miqdarda mebel alın və 24 saat ərzində aldığınız mebel evinizdə olacaqdır. Madeira sizə uyğundur. Ətraflı məlumat üçün Ulduz 9696. Ki, üç ağartı məhsulundan istifadə etmək olmaz, ondan, şəkərdən, bir də duzdan. Duzdan istifadə eləməsən, maddələ mübadiləsi körlanlar. Şəkərdən istifadə eləməsən, beyində inkişaf getməz. Ondan istifadə etməsən, sümüklər boşalar və saçlar tökülər, dırnaqlar qırılar. Odur ki, bütün bunların hamısını birləşdirən və hər zamanda bizə sağlam qidanı verən Anamın yeməyindən isə heç zaman yoxdur. Odur ki, ana yeməyindən imtina etmək mümkün deyil. İki dənə qab var. İki servis qabının altında iki ingrediyent yoxdur. Mən Vüqara... Onların birində ingrediyent var. Şəfiyevə burdan səslənirəm Vüqara ki, nəzərə alsın ki, məndə iki qabdır. Aha. Hər qaba ayrı-ayrı vaxt versin, xahiş edirəm. Bəli. Onun görə odur ki, başlayırıq. Ağırdır. 5, 4, 3, 2 və... Ay yox, var, gizlənmicə. Heç şey də yoxdur. Heç şey də bişirmirik. Buradadır bu qarar. Bu bomboşdur, evi yoxdur. 3, 2, 1 və... Oba. Oba marketdən olan... Hə? Spagetti. Qardan getirəsin, də? Bunu elə bilir. Çipsi kimi yesinlər də, yəni olmasın. Hə? Kotlet eləyə bilərsənsə Elgün, yanında kotlet elə, ya lülə elə. Dana edin, nə yoxsa? Əsas odur deyil, kotlet eləyim, nə bilim, langet eləyim, nə istəyir, yəni mənim üçün problemim. Kotlet elə də. Səhərimi zəyət yemişəm, ona görə yeyirəm. Əslində, mən çox yiyən adam deyəm. Təzliqim pişəndə pis olmuşam. Mən boşu yeməmişim. Nələr lazımdır? O ingrediyentləri bir dəqiqə ərzində Elgün yığırsan, hamısını bax bura gətirirsən, amma təkdir. Bizə ət lazımdır, hə? Bir dəqiqəyə start! Bunu mən açdım sənə. Buradan sonra pomidor, biber, şüt, bunu ən yaxşı açdığımız bu lazımdır. Vurursan bir yerdə hamısı qəşənin özü lazımdır, bütün şəkildə. Bir pomidor qoy yerində, pomidor qoy yerində, biber də qoy yerində. Göyərsini getir, göyərsini. Düşü istəyirəm indi buradan. İnşallah yaxşı olar, daxtı olar. Yemək daxtıdır bu adamın. Pişirməyi də yaxşı olar. Sonra gəl yağa. Tez. Biber, əla, çöy, başqa. Yağ, zeytun. Zeytun yağı. Bayaq, Aygünə deyirdin, ha? Sirkə götürmüsən, yağı səhv salmısan. Yağ, sonra başqa. Başqa nə lazım? Duz, istiyot, ət. Duz, istiyot. Ət lazım. Ət, dana əti, qiymə götürdün. Ay, soğuk qiymimiz var. Duz, istiyot orada. Duz, istiyot. 20 saniyə. Nə müxtəlif pozalardan çəkirsiniz, hə? Hansı pozalar necə yaxşı görsən, necə yeyirik? Hələ 10 saniyəmiz var və 10 saniyə ərzə 7, 6, 5, 4, 3, 2, 1 və stop. Ət götürdün. Sonra götürə bilərsiniz. Onlar gönlə rahat olma. Deməli, kotlet. Elgün, əti götürdün. Yox, götürməmişəm. Deməli, qiyməmiz... Spagetti bişir 8-10 dəqiqəyə, o vaxt ərzində kotleti də tez bazar tutub bişirmək olar. Və Vüqar Şəfiyev, neçə dəqiqə vaxt versən? 14 dəqiqə. 14 dəqiqə. 14 dəqiqə. Dəqiq. 14. Bəlkə deyirəm 16 eləyik, yox, yəni yaxşı, 14 dəqiqə. 14 dəqiqə vaxt və 14 dəqiqəyə start! Su qoymalıyım. 14 dəqiqə, 14 dəqiqə ərzində bu dəhşətdir. Bütün şov biznes bilir ki, Vüqar Şəfiyev nə qədər vaxtları qısaldır. Mənim səsim yaxşıdır, yəni mən betneşkasız mikrofonsuz yaxşıdır. Səmirəm ona görə, burada dağım o özünə belə eşidirlər. Doldurdu mənim ama. Şov, tez qoy qaynasın. Ağzını bağla. Olur. Hansı qazıdır? Gəl.
Bura koyalım. Aha. Kapağın bağlı. Ha, kapağın bağlı. Tez doğra sök üstüne. Kapağı orada ile. Kapağı orada. Yoksa burada. Ha, burada. Aha. Tez doğra. Bunlar su kaynasın. Doğra, bunları. Tez de düş yere. Ayağın üstünde. Düş yere tez ele. Ay. Hadi tez ol sen onu ne vakti kırarsın. Ne vakti kıracaksın tez ol da. Elə bir rəssam deyir. Ara hələ var. Onun pulunu özün ki burdaydın. 11 dəqiqə ərzində. Neyin 11 dəqiqə? 2 dənə yemək bişirdim 11 dəqiqə ərzində. Tez hər evə lazım budur. Tez qaynayacaq. Pulunu xotda el gün qaz. Yüksək otdadı. Yüksək. Aha. Hələ də yüksəkdi. İndi kardeşe necə hazırlayacaq? Yaxşıdır, əladır. Ətə nələr əlavə eləməlidir? Tez tez eləmək. Bəlkə indidən tavanı qoysun, tava qızsın. Tavasını qoysun. Yox, qoy bir dəqiqə makaron tez tez suya. Əvvəl əsas makaron, bəli. Vaxtdan səmərəli istifadə etmək lazımdır. Makaron suyuna nəsə əlavə eləsin. Biraz yağ tökəcəksən. Biraz yağ, bəs duz. Suya töküm yağ. Su qaynadı, artıq qaynadı. Biraz yağ əlavə eləyirik ora. Niyə? Yapışmasın makaronlar bir-birinə. Biraz da qorxma. Aha, makaronlar. Artık suyumuz kaynadı. Hiç tuz alav eləməsin? Yok, hələ yok. Hələ lazımdır. Makaronları eləyirəm. Aha, alav eləyirəm. Elə gün cəhət ol. Elə gün, vaxtımız çok tez gedir. Ay, Allah, makaronu belə gecədən balacaqdır. Hamısını tökməsin. Ey gün. Hamısını tökməsən olar. Hamısını tökmə də, yarısı qalsın çövdə. Bizə iki nəfərliyi lazımdır. Qafaq, qaşıq. Qaşıqlar burada, burada. Dərman yok, horuldum onu görən anlam. Alma satan bir kız çıxarırdı məni yoldan. Her gün ona gedirəm, her gün onu görürəm. Sevgimi gizlədirəm, axı düşmüşəm eşq oduna. Almalarına, almalarına, ürəyimi yandırdı. Almalarına, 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 qəlbimi səndirdi. Gözleri deniz boyası, balığı dodağından alaram onun qadasın. Bəsdir, yaxşıdır. Siz öz yerinizdə əyləşin. Ya mani olursunuz, var mı? İmkan verin çöləyəm. Qəşən beta çayı var. O beta çayından boş edeyim. Yo, mani olmurlar, hə. Elgün, mənim aralıdır ki, bu makaronlar yandı ya burada ya. Bunu, Aygün məhz buna görə gəlmişdi ya. Gəldi bunu, mən inanmırdım, doğrudan yedi. Əlvi üstə, yumruğa əlvin içində makaron oldu, yumruğa testis. Təzə diyetik yemək, makaron üstündən nanə, çiğ makaron üstündən. Düyməciyi basıb, aha. Və ana təlaşda birbaşa mətbəxə keçir. Bu vaxt ərzində, bax, iki dəfə tez gedir. Amma ana o vaxta baxmayaraq, yeməkləri elə iki dəfə də tez hazırlayır. Bir sözlə, daha sürətli kotletləri hazırlayırıq. Onlardan, kütlələrdən qəşəyən bir töşkələr, oval formasında bir kotletlər tuturuq. Qoyuruq tavaya, tavada onlar qızarmalıdır. Hələ 10 dəqiqə vaxtları var. Elgünün qoyduğu kotleti elə bir ki, üstündən bir dəfə o rəfayət demişkən, fil tapdalayıb qoşuq. Kotletlər ələ, ana qayıtdı yerinə 10 dəqiqə 35 saniyə və təlaş düyməsini stop basaraq, vaxtı öz axarında getməsinə köməli etdi. Spagetlər pişir, amma halaldır. Doğrudan da ki, bax, bu düzgün texnologiyadır. Birinci başladım bununla, isti suyu qoydum. Ondan sonra da spagetləri əlavə etdik. Qalır pomidora, biberə, göğərtiyə. Tez, hamısını qoydum. Tez yu. Göğərtlər yulmalıdır. Qəşən-qəşən yulur. Niyə məhz şüydü seçdiniz? Daha dadlı olsun deyə. Daha dadlı olsun deyə, yoxsa daha rahat olsun. Köp verməsin, köp verməsin. Tez doğru onu, tez doğru xırda. Ayağa. Tez ol. Mənə biber verdin miyim? Xırda doğru, tez ol. Biber? Heç nə gedmir orada işin. Mənim gözümüzü. Tez tez. Acı biber? Əlimi kəsmə, tez tez. Hansından ürək istəyirsə, artırmış edə bilərsən. Ha, gəlmişkən bir görüm. Ay, Günlar xanım. Siz orada onların yerini olsaydın. Boynumda var, bir cüt var. Əlimi kəstim, deyək. Bu, boşudur. Bu, bunda nə görə baxayın? Öyə tüşlədi, yedir ki, lapə biləsə sağlı, deyəm ya. Xeyirdir. Həqiqətən də dadlıdır. Evdə çox olmuram, küçələrdə nə tapıram, ondan qıdalanıram. Hə,
Pomidorlar doğranır 4 dəqiqə vaxtımız var. 4 dəqiqə ərzində hələ kotletlər heç bişməyib. Kotletlər yaxşı-yaxşı qızarmalıdır. Ah, onun qəşəng. Aygün, kotleti necə istəyirsən? Çox az bişmək. Kəpəki. Hə, nə? Necə istəyirsən? Burdan bişmək. Pomidoru ilə, kartofu ilə, soğanı ilə. Mən yeməkləri orijinal versiyasını sevirəm. Məsələn, kartofu qızarırsa onun üzərinə içinə tökülməsin. Heç nə qoymasın. Kotletin yanına heç nə qoymasın. Spagettini də qoysun bir kənara. İki boş qab hazır olmalıdır. Süzgəc buradadır. Aha. Ət bişir, heç olmasa. İndi sən necə ki toyuğu bişirmişdin, elə də Elgün kotleti bişirir. Ağa, xüsusi otaqlarınız necənci mərtəbədədir? Yəni, bu yeməklərdən sonra müraciət edin. Vampirləşmə gələcək, çiyəti yiyin. Makaronu süzüldü. Makaron süzülü buradadır. Olmaz, nə edirsən? Onu qarışdırmaq lazımdır yağla. Özdə sıçanağının iri başa içindən. Bəlkə gəlib köməkli eləyəsiniz. Bu qucağında şaxları oturan kimlərdir? Hə? Bura gələnlər, dinləyicilər, izləyicilər, iştirakçılar, itkinlər, işçilər. Allah Allah. 3 dəqiqə, bəs pomidor, biber, bunlar hara gedəcək? Çiçik. Aha. Ey gün, tez qoydun, tez qoydun, hələ 2 dəqiqə vaxtın düşər. Bəs bayaq özü nə deyirdi? Kebab qanlı, iqit canlı. Bayaq o sözü deyən kim idi? Bəli. Ay gün idi. Nə demişdi? Toyuq qanlı. Demişdi ki, toyuq qanlı, kebab qanlı. Kebab canlı demişdi. Öncədən tədarik görmüşüm, biber yemişim ki, zəhərlənməyə qarşı. Ha, qızardırıq. Haa, çiçik. Yağın da süzüksün. Kotlet əsəbləşir. Bir var ki, iştirakçı əsəbləşsin. Bir var, ana əsəbləşsin. Burada kotlet əsəbləşir. Amma vaxtımıza 14 saniyə var. 13, 12, 11, 10, 9, 8, 9. Sumaq. Sumaq. Göyərti. Pəşə. Qırmızı soğan, stop! Bunlardan hansını göndəririk münsifə? Bunu? Bunu yoxsa birisini? Bunu. Bunu. Bunu göndəririk münsifə. Bunu isə Elgün... Fevqəladənin fevqində. Həyatımda... Biraz tuzu yoxdur. Həyatımda hələ bu cür nə kotlet və üstündə sumaqlı makaron yeməmişdim. Sumaq ləzzət verir ona, dad verir, amma kotletlərin tuzu yoxdur. Tamam. Mən bəyəndim. Ceyran Əskərova, Azərbaycan Milli Kulinariya Mərkəzinin baş direktorunun müavini. Azərbaycan Milli Kulinariya Asosiasiyasının icraçı direktoru, usta aşbaz, magistr səviyyəli texnolog, qida mühəndisidir, özünü qurman sayır. Bu xörəyimizin çox böyük ölçüləri var. Yəni, hazırlayan iştirakçımız yəqin ki, 2 pay bu qədər hazırlayıbsa, çox vaxt sərf edib. Düzdür, çoxlu şüütdən istifadə olunub. Dadverici kimi, amma bu da çox iri doğranılıb. Kotlet məmulatlarına gəldiyidə isə əslində çox gözəl zahiri görünüşə malikdirlər. Yəni, kotletin formalarını
çok güzel tutturup iştirakçımız. Ama təəssüf ki, bunu da çok büyük odda pişirdiğine göre içi yeterince pişmeyip. Biraz da şiddi. Biberin içinin tohumları təmizlənməyib. Yani tamamıyla təmizlənməmiş haldadır. İştirakçımız sumaqdan istifadə edib. Spagetti al dente'dir. Bunu qiymətləndirmək lazımdır. Sadəcə sumaq ət üçün yox, spagetti üçün istifadə olunub. Yine et bir şey hesab edebilirim. Yeni nesil Smart Cool Evrolux soyuducuları heyran edici dizayn, detallarda dəqiqlik, ən müasir funksiyalar. Smart Cool soyuducunuz temperaturu ambiyansa uyğun tənzimləyəcək. Meyve ve tərəvəzlər öz təbii təravətində qalacaq. Super Cool ve Super Freeze ile zamanla yarışacaq. Eco Cool ile enerjiye qənaət edəcəksiniz. Müasir display ve dispenserli modelleri ile bütün Evrolux mağazalarında. Evrolux, siz ən yaxşısına layıqsınız. Telefon nömrəsi 050-353-3344, 070-303-3344. Oba Market'te gün ərzində istifadə edəcəyiniz 700 adda məhsullar var və bütün məhsullar məşhur brand markaların məhsullarıdır. Sadəcə olaraq Oba Market heç bir brand addan istifadə etmir və bütün məhsulları öz brand adı altında satışa bıraxır. Bu zaman qiymətlər avtomatik olaraq aşağı düşür. Təşəkkürlər Oba Market'ə. Berghoff 20 ildən çox 65'dən artıq ölkədə məşhurlaşmış dünya markasıdır. Dəfələrlə beynəlxalq mükafatlara layiq görülmüş Berghoff seriyalarının keyfiyyətini və dizaynını siz də qiymətləndirəcəksiniz. Əgər siz yüksək keyfiyyət, mükəmməl dizayn və uyğun qiymətin bir məhsulda birləşməsini istəyirsinizsə, o zaman düzgün ünvandasınız. Ünvan Hüseyin Cavid Prospekti 528A, telefon nömrəsi 077-324-2506 və 012-539-7900. Biz bir millet olarak her zaman çayı çok severik. Qonağımız geldiği zaman ilk təklif etdiyimiz də çay olur. Elə yeməkdən sonra da her zaman çaya üstünlük veririk. Odur ki, içdiyimiz çay da her zaman tam təbii olmalıdır. Tam təbii, qatqısız olan və xüsusi texnologiya ilə becərilmiş bu çaylar beta çaylardır. Beta çaylar ilə dəmlənmiş çayların rəngi, horoz quyruğu və əsil Azərbaycan çayı ətrində olur. Təşəkkürlər. Azərbaycanın ən böyük mebel brend şəbəkələrindən biri olan Madeira 75 satış nöqtəsi ilə alıcıların xidmətindədir. Ölkəmizin istənilən bölgəsində büdcənizə və zövqünüzə uyğun zövqlü mebelləri əldə edə bilərsiniz. Müasirlik, funksionallıq və çeşidli yataq, qonaq, yumuşaq uşaq və mətbəx mebelləri ilə daim zövqünüzə oxşamaq üçün çalışırıq. Belə yanaşmamızın nəticəsidir ki, bütün mebel məhsullarımıza 2 illik zəmanət veririk. Madeira sizə pulsuz çatdırma və quraşdırma xidməti təqdim edir. İstənilən bred mağazamızda istənilən miqdarda mebel alın və 24 saat ərzində aldığınız mebel evinizdə olacaqdır. Madeira sizə uyğundur. Ətraflı məlumat üçün Ulduz 9696. Yeməklər hazır oldu. Ceyda xan, bilirəm ki, bəlkə də dünyada yeganə məkan buradır ki, burada qiymət vermək ən çətin işdir. Bəli. Biz Evrolux'dan olan hədiyəmizi, məişət texnikasında nömrə 1 olan Evrolux'dan olan bax bu qəfədanı kimi hədiyə edəcəyik? Mən olar bilim hansı yeməyi kim hazırlayıb. Spagettini hazırlayıb Elgün. Çox gözəl. Amma toyuğu qızardıb Aygün. Çox gözəl, çox gözəl. Hər iki iştirakçımızə təşəkkürümü bildirirəm. Amma bir məqamı da yenə də vurğulayım, toyuq məhsullarının tam pişməyinə mütləq diqqət yetirməlisiniz. Və qalib kimdir? 5, 4, 3, 2 və bax. Təbriklər, təbriklər Elgün, təbriklər. Evrolux-dan olan hədiyə sizin. Çox sağ olun. Ananın, təbii ki. Görən bunu işlədə biləcəyik bizim evdə. Partlamayacaq. Gəl, işlə. Sağ olun, çox sağ olun. Bu isə hər ikinizə, bax burada və beta çayı hər ikinizə də hədiyə olur. Bir də ki, Aygün, bizim verilişin bir qaydası var.
Məğlub olanı biz heç zaman əlboş yola salmırıq. Və buradakı turşulardan biri mütləqdir ki, onun hədiyəsidir. Nə gözəl. Ona görə də hansını ürəyin istəyirsə, götür, nuş elə. Sonda nə olursa olsun, hansı yemək olursa olsun, yanında nə turşu olursa olsun, əsas odur ki, bir sözü hər zaman ürəklə deyirik. Hansı sözü Ceyran xanım? Yoxdur, görüşməyim dindən, hələlik. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmişsiniz, oradakı maraqlı anları qaçırmışsınız, o zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.